Balalar qanadsız bir mələkdilər. Körpələr hər evin ləzzəti, dadı. Yetimlər evindən bir körpə dinər. Görəsən bəs mənim anam hardadır? Analar, necə də müqəddəs bir söz. Bu sözdən görəsən kimlər pay aldı? Anam deyib ağlarsa iki körpə göz. De görüm analıq vicdanın hardadır? Bir küçətinəndə, məscid önündə tullayıb tərk edir ana balasın. Körpənin nəfəsi qalan beşikdə, nə üçün toz basan, torlar bağlasın? Görəsən körpənin nədir günahı? Nə üçün körpənin yetimdədir? Ana nəvazişini həsrətlə gözlər. Kim bilir mənim anam hardadır? Utanın, qızarın ata-analar, övladın hər gecə səni arzular. Hər gəlib gedəndən səni soruşar. Bilirsən mənim anam hardadır? Fərqi yox, istər qız ya da ki oğlan. Zibil yeşiklərinə atılan zaman anada görəsən, sızlayırmı can? O vicdan, şərəfin, adın hardadır? Günahlar yazılar ardı-ardına. Körpənin hər anda baxışlarında bir ana özləmi göz həsrəti var. Min kərə savabın çatmaz dadına. Axı, özgəsi balana necə baxacaq? Bu talih şəxsinə nə ad qoyacaq? Atası, anası bəlli deyilmiş. Hər gələn lağ edib ələ salacaq. O körpə böyüyüb boya çatacaq. Yad əllər saçına tumar olacaq. O soyuq, boğunuq yetimlər evi. Görəsən balana nə ad qoyacaq? Sənin üçün yer yoxdur bugün həyatda. De görüm yazılıb hansı kitabda? Ana öz balasını açsın, tullasın. Yox, ölsən qəbul etməz qara torpaqda. Bağışla bizləri körpə yetimlər. Biz kimik köməyə Allah çatandı? Körpələr bu sözü heç deməsinlər. İlahi, bəs mənim anam hardadır? Körpələr bu sözü heç deməsinlər. İlahi, bəs mənim anam hardadır?